Nəsimi rayon polis idarəsinə əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı əməliyyat keçirib. Əməliyyat zamanı paytaxt sakinləri Elnur Rəsulov və Rüfət Orucəliyev tutulublar. Onların Nəsimi rayonunda yerləşən kirayədə qaldıqları evə baxış zamanı idman çantasının içərisində 959 qram triyek, 15 qrama yaxın heroin, 34 qram marixuana, 2 qrama yaxın metamfetamin aşkar olunub. Araşdırma zamanı bu şəxslərin narkotik vasitələri Rais adlı şəxsiyyəti istintaqa məlum olmayan bir nəfərdən satmaq məqsədi ilə aldıqları məlum olub. Müəyyən edilib ki, saxlanılan şəxslər İran vətəndaşı və WhatsApp üzərindən mütəmadi olaraq əlaqə saxlayıblar. Narkotik vasitələri Raisin tapşırığı ilə paytaxtın müxtəlif yerlərində yerləşdiriblər. Sonradan WhatsApp vasitəsilə həmin yerlərin şəklini çəkib ona göndəriblər. Onlayn yolla narkotik sifariş verən şəxslər pulları müxtəlif yollarla Elnur və Rüfətə çatdırıb. Onlar da öz növbəsində maddi vəsaiti Raisin göndərdiyi bank kartlarına köçürüblər. Hər iki faktla bağlı cinayət işi başlanıb. İranlı keçmişdi Azərbaycana tərəf, oradan təklif elədi ki, bəs belə bir şey var, tiryək idi, 1 kilo, haradasa 300-ə yaxın o beləncinə, 20 qram kokos idi, 25 qramı deyək o beləncinə, nəşə. Sonra ev oldu ki, şəhərə gəlirəsə oldum, gələndə götürdüm, gəldim. Burada da ki, plan var idi ki, sataq. Elnur dostum İranlı rayis adlı şəxsdən WhatsApp vasitəsilə danışıb, yerini eləyib götürüb gətirdi. Mənə verdi, mən aparıb gizlətdim deyilən yerdə, gəlib götürdülər sonra oradan. Sonra en içərisi gündə pulu gətirib həmin yerə qoydular, mən götürdüm. 4000 300 nəqədər biri idi, 4700 nəqədər biri idi. Göndərdilərindən əlavə edərəm, mənə 4000 də mənə qaldı.